Bu dəfə yolumuz dağlar qoynunda yerləşən Yerfik kəndinə idi. Amma kəndə çatana qədər bizi kəndə aparan yolun gözəlliyi bir başqa aləm idi. Kəndə çatana qədər qət etdiyimiz 2 saata yaxın yol boyu qarşımızda Qubanın bir başqa mənzərəsi, bir başqa əsrarəngiz görkəm açıldı. Eynən nağıllardakı kimi dağlar aşdıq, dərələrdən keçdik, dağlardan axıb gələn gür çaylarla qarşılaşdıq. Yerfik kəndinə çatana kimi qədim yurd yerlərinin hər birində olub, oranın özündə gizlətdiyi tarixə toxunmadan keçə bilmədik. Dağların qeyri-adi düzlüşü, bir-birindən fərqli rənglər, hamısı sanki rəssam əli ilə çəkilən bir sənət əsəri kimi qarşımızda açıldı. Yerfik inzibati ərazi dairəsində olan Nuhur düzündəki bu qədim yurd yeri isə diqqətimizi bir ayrı özünə çəkdi. Bir zamanlar qaya daşlarından tikilən evlərin yerində indi bu evlərdən yalnız az bir hissəsi qalıb. Evlərin üstünə düşən iri qaya parçalarının isə burada yaşayış olarkən və ya sonra düşdüyü, burada yaşayışın nə zaman olduğu haqqında geniş araşdırma aparmağın labid olduğunu anlayıb yolumuza davam etdik. Amma bu yerə bir də qayıtmaq fikri ilə. Nəhayət, böyük bir təpənin üstündən qarşımızda Yerfik kəndinin mənzərəsi açıldı. Yerfik kəndi Quba rayonunun cənubunda, dəniz səviyyəsindən 1500 metr yüksəklikdə, Baba dağın ətəyində yerləşir. Bəzi mənbələrdə kəndin adının qədim türk dillərindəki yar, yarğan dərə sözü ilə əlaqədar yaranması ehtimal olunur. Kəndin ərazisində eyni adlı dağ da var. Güman etmək olar ki, dağın adı ərazidəki Tufan dağın, Tufan gölün, Fi aşırımının adı ilə bağlı olub, avar dilində ifi, tufan mənasında işlənir, yəni tufan olan yer. Amma Yerfik kəndi dağların əhatəsində olduğu üçün bu yeri tufan tutmur. Digər ehtimal ki, yarğan dərə kəlmələridir, bu da şübhə doğurur. Çünki bu dağlıq ərazidəki kəndlərin hər biri bir dərədə yarğanda yerləşir. Yerfi adı ilə bağlı bir ehtimal da var. Lev Qumilyovun Qədim Türklər kitabında Erpik qəbiləsi haqqında danışılır. Professor Dəmirçizadə yazır ki, qədim dillər üzərində aparılan tədqiqatlardan məlum olur ki, pi cəm bildirən şəkilçidir. Nəzərə alsaq ki, rus dilində ə əvəzinə y işlədilir, onda bu sözün ərpi olduğunu düşünmək olar. Yerpi, ərpi ərlər mənasını verir. Yerpi, yerfi fonetik dəyişikliyinə uğrayan yerfi toponiminin gözəl bir anlamı meydana gəlir. Ərlər yurdu. Kəndin solunda Xan təpəsi deyilən bir təpə var. Təpənin üstü düzdür. Deyilənə görə hansısa xan o təpənin üstündə çadır qurub bir müddət qalıb. O vaxtdan təpəyə Xan təpəsi deyilib. Yerfik kəndində yaşayanlar Azərbaycan türkçəsi ilə danışır və ayrı dilləri yoxdur. Amma Yerfik kəndində bir çox ərazi adları fars dilindən gəlmə sözlərlə adlandırılıb. Məlumdur ki, dilimizdə fars dilindən gəlmə sözlər, yer adlarımızda fars mənşəli adlar var. Yerfik ərazisində təkcə fars deyil, ərəb mənşəli yer adlarına da rast gəlinir. Bu da kəndin tarixinin 1000 ildən çox olduğu buna demək üçün əsas verir. Yer adları arasında qəh, gülə, keş, lağlağır, varna, zarat, kələnsə, oydə, kərx, təmçəh, vərmiş və s. adlar ərəb və farsla əlaqələnir. Məsələn, qəh və gülə sözləri ərəb mənşəli olub, aşağı və yuxarı mənaları verir. Mənası asanlıqla anlaşılan türk mənşəli yer adları da çoxdur. Qara qız, ağ bulaq, ilxı yaylağı, qara işxın, seyfə dibi, qoşa nuhur, qara palçıq, ala palıdlıq, bərk dərə kimi adlar bu yerlərin sahibləri haqqında məlumat verir. Tarixi mənbələrə görə bu kənddə 2000 il əvvəldən yaşayış məskəni olub. Yerfik kəndi çox qədim kəndlərdən biridir, hansı ki, bir çox tarixi əsərlərdə Yerfik kəndinin adı çəkilmişdir və həmin əsərlərdən də məlum olur ki, tarixi bilinməsə də qədim kəndlərdən biridir. Söylənilənlərə görə Yerfidə təxminən 500-ə qədər ev olmuşdur ki, ta qədimdən bu kəndin məşğuliyyəti də heyvandarlıq olmuşdur. Hal-hazırda isə Yerfidə 421 nəfər əhali yaşayır. Yenə də bugünkü dövrümüz, günümüzdə də Yerfidə deməli əhali heyvandarlığının məşğul olur. Belə götürəndə gündəlik həyatımız xoş keçir. Burada əsasən əfəndilər olub vaxtıykən. Hamısı da oxumuş əfəndilər olub. Ələ ta qədimdən bu cəmaatımız bunu götürərək bu gün də demək olar ki, Yerfik kəndi çox ziyalı bir kənddir. Çünki bu gün respublikada müxtəlif vəzifələrdə çalışan insanlarımız, hətta rayon mərkəzində çalışan insanlarımız Yerfidə təhsil almış və Yerfidə doğulub böyümüşdür. Bu da təbii ki, bizim kəndimiz üçün fəxirdir.
biz bu adət ənənə ilə, yəni o təhsilə görə fəxr edirik cəmaatımızla, kəndimizlə. Kənddə 3 yerdə qəbirsanlıq var. Kəndin qədim hesab edilən ərazisi məhəllələrə ayrılıb. Musa məhəlləsi, Çuxur məhəllə, Güney məhəllə, Nurəlilər məhəlləsi, Əli Məmmədlilər məhəlləsi. Bu bölgü kəndin digər tərəfində yoxdur. Evlər də nəsillərə görə deyil, qarışıqdır. Kəndin içində köhnə dəyirman isə ötən əsrin bir tarixi qalığıdır. Bir vaxtlar Quba xanlığında böyük miqdarda istehsal olunan müxtəlif cür silahların çox hissəsi Yerfidə hazırlanıb. Hazırda isə Yerfi kəndində bu sənətkarlıq növü ilə məşğul olan insanların qalmaması təəssüf doğurur. Əhali əsasən heyvandarlıq təsərrüfatı və xalçaçılıqla məşğuldur. Yerfi xalçaları dünyanın bir çox muzeyində və şəxsi kolleksiyalarda saxlanılır. Bundan başqa arıçılıq təsərrüfatı ilə də məşğul olurlar. Kəndin ağsaqqalları Qubanın Qonaqkən kəndində doğulan Azərbaycan Xalq Cümhuriyyətinin qurucusu Məmmədəmin Rəsulzadənin yaxın dostu olan Qaçaq Mayılın döyüş yolunun da bu kənddən keçdiyi haqqında danışırlar. Burada vaxtı ki, qaçaqlar olub, Mayıl gimlər. Baba dərəsində olublar. Sonrasına tutulub o iki qardaş ikisi Osmanlıcad olar. Biri yaralı olub. İlin toşlu təxminə 18-20-ci illər olar. Onlar esirləri, o qaçaq mail gili esirləri budoqludur, böyük budoqlar. Aman qonaq getdi olublar. Burada gəlib baba dərəsində də yaşayıblar. Onu zatda dərkdə efendi olub, bu efendi ne aldatıb zada eləyiblər. O yerlərin o deyib. Zatda getirdilər kirşeynə. Zada Necmettin kişi olub burada, üzbaşı olub o. Sonra onları evində işlər çürək yedilər, sonra kirşeyin apardılar, qonaq kənd aparıblar. Yerfi kəndindən və yerfillərdən ayrılanda bir daha əmin olduq ki, qədim yurd yerlərimiz bu yurdun tarixi qədər qədimdir. Qədim olduğu üçün də hələ açılmayan, öyrənilməyən sirlərini torpağının hər qatında, hər daşında saxlayır. Onu öyrəndikcə, araşdırdıqca bu yerlər öz möhtəşəmliyi ilə insanı valeh edir.